Bildiyiniz kimi son günlər Azərbaycan cəmiyyətində bir qədər fikir ayrılığı var, bir qədər gündəm qarışıqdır. Bunların səbəbi də budur ki, növbəti dəfə şəhid anılarının, şəhid ailələrinin təhqir olma məsələsidir. Bir veteran xanım kimi, bir qeyd sədri kimi, ümumiyyətlə tez-tez şəhid ailələrinin təhqir olmasını necə qarşılayırsınız və nə etmək lazımdır? Təşəkkür edirəm. Var olasınız. Mən nə QHT rəhbəri kimi, nə müharibə veteranı kimi danışmasam belə, Azərbaycanda mənim Kəbəm, Kərbəlam, ziyarətgahım şəhidlər xiyabanıdır. Mənim başımın tacı şəhidlərdir. Qarşısında əyiləcəyim insan şəhid anasıdır. Şəhid anasına az da olsa könlünə dəyə biləcək bir sözü işlədən insan mənim sözün həqiqi mənasında düşmənimdir. Kim olur olsun, o mənim öz övladım olsa belə ona zəhmətimi, haqqımı halal eləmərəm. Övladım da bilir. Bilir ki, o bu vətənə, o bu xalqa, o bu xalqın şəhidinə dil uzadarsa, haqqımı ona halal eləmərəm. Az olsa, az olsa belə incidəcək bir söz desə. QHT rəhbəri kimi əgər buna münasibət bildirmək istəsəm, qeyri-hökumət təşkilatları əslində ictimai fəaliyyətdir, ictimaiyyəti formalaşdıran, ictimaiyyətdə baş verən çatışmazlıqları, ictimaiyyətdə baş verən qarışıqlıqları nizamlayan, tənzimləyən bir qurumlardır. Əgər bu ictimaiyyətdə bizim güvəncimiz, bizim dayağımız, bizim müqəddəsimiz şəhidlər və onların ailələridirsə, onlara dil uzadan bir ictimaiyyətçi kimi də məndə nifrət yaradır. Bir müharibə veteranı kimi danışmaq istəsəm, şəhidlər mənim heç bir hisslə, heç bir duyğu ilə ifadə eləyə bilməyəcəyim. Yəni, dünyada heç bir dildə sözün qüdrəti çatmaz. Mənim müharibə veteranına, Qarabağ əhalinə, şəhid ailəsinə, şəhidə olan hissimi ifadə eləməyə. Bu nə övlad hissidir, nə ata hissidir, nə qardaş hissidir, nə ana hissidir, nə bacı hissidir. Bu tamam başqa. Düşüncəmdə də, ürəyimdə də yeri tamam başqadır. Bunu heç nə ilə ifadə eləyə bilmərəm. Yəni, müqəddəslərin müqəddəsi, toxunulmazların toxunulmazı. Ən ali zirvə. Ən ali zirvə. Ora kimsə toxunarsa, demək mənim elə bayrağıma toxunur, mənim dövlətimə toxunur. Mən bir ana olaraq, bir ictimaiyyətçi olaraq, bir müharibə veteranı olaraq həyatımı 1988-ci ildən Azərbaycan Milli Azadlıq Hərəkatına başladığı gündən həyatını mücadiləyə həsr eləmiş bir insan kimi pis deyirəm, qəti etiraz eləyirəm. Mənim hiddətimə və şiddətimə səbəbdir bu. İstəyir laf keçmiş millət vəkili olsun, istəyir bugün kim olur olsun. At çəkmək istəməyək. Yəni, o səviyyə inmək istəmirəm. Kimlərinsə səviyyəsini inmək istəmirəm. Sadəcə olaraq, mən Azərbaycan Respublikası Prezidentindən, Azərbaycan Respublikası Milli Məclisindən və bir ana olan Azərbaycan qadınının ləyaqətli təmsilçisi Mehriban xanım Əliyevadan xahiş edirəm. Qoruyun şəhid ailələri. Tələb edirəm. Qoruyun şəhid ailələri. Onlar bizim müqəddəsimiz və toxunulmazımızdır. Onlara toxunmaq, hər kəsə toxunmaqdır. Onlara dil uzatmaq, hər kəsə dil uzatmaqdır. Bizi düşmən qarşısında sındırmayın. Belə adama cinayət məsuliyyətinin cəlb olunmalıdır mı? Və qanunu dəyişik edilməlidir. Bilirsiniz, bizim qanunlarda ümumiyyətlə, ümumiyyətlə bütün dünya qanunlarında boşluqlar çoxdur.
Buna şəxsiyyətin təhqiri kimi, şəxsiyyətin alçaldılması kimi baxmaq istəmirəm. Çünki bu daha yuxarıdır, daha yüksəkdir. Burada şəxsiyyətdən söhbət gedə bilməz. Burada müqəddəsdən söhbət gedə bilər, müqəddəslikdən söhbət gedə bilər, dövlətin atributundan söhbət gedə bilər. Mən hesab edirəm ki, bu adamlar ora bağlıdırlar, ora bağlıdırlar. Bu adamlar ora bağlıdırlar. Yəni, bizim atributlarımızdır. Şəhid anaları, şəhidlər bizim atributlarımızdır. Təbii ki, qanun onları cəmiyyətdən əlavə qanun qorumalıdır. Qanunun əli ilə qorunmalıdır o adamlar. Ona görə də mən hesab edirəm ki, Azərbaycan Respublikasının Milli Məclisi şəhid ailələrinin, müharibə veteranlarının, Qarabağ əlillərinin qorunması məqsədi ilə qanunda mütləq şəkildə bənd əlavə olunmalıdır. O qanuna olan dəyişikliklər, boşluqların doldurulması, bunlar tamam başqa şeylərdir. Amma qanunda ayrıca bir bənd olmalıdır. Biz bunu yazıb hazırlamışıq, Azərbaycan Respublikasının Milli Məclisinə də təbii ki göndərəcəyik, ölkə prezidentinə də göndərəcəyik və rica eləyəcəyik ki, qanunda şəhid ailələri ilə bağlı, şəhid ailələrinə dil uzadanlarla bağlı, onları incidənlərlə bağlı, o meşin qapıların arxasında onları saxlayanlarla bağlı və yaxud məmur yerindən qalxır, deyir ki, sənin oğlunu mən müharibəyə göndərmişəm, getməyəydi. Belə adamlarla bağlı bir mənalı qanunda maddə salınmalıdır. Cinayət məcəlləsinin maddəsi olmalıdır və bu adamlar cinayət məsuliyyətinə cəlb olunmalıdır. Cərimə ilə can qurtarmaq lazım deyil. Cinayət məsuliyyətinə cəlb olma və ya cərimə oluna bilər sözün qəbul eləmirik. Cinayət məsuliyyətinə cəlb olunmalıdır. Bu, xuliqanlıq sayılır. Dövləti cinayət sayılır. Dövlətin qarşıya qoyduğu məsələlərin hər birini təksib eləmək sayılır. Hər birinə qarşı gəlmək sayılır. Azərbaycan Respublikasının prezidenti 20 milyon bir il üçün pul ayırır ki, Qarabağ əllərinə, şahid ailələrinə ev tikilsin, verilsin. Biri də qalxır, deyir ki, siz niyə ev istəyirsiniz, niyə istəməsin ki? Əgər bu adamın 5 evi olsa, 15 evi olsa, onun oğlunu qaytara bilərikmi? Birinə 20 ev versək, oğlunu qaytara bilərikmi? Bir gün, bir saat övladını bağrına basacaq şəraiti yarada bilərikmi? Varmı bizim o gücümüz? Əgər bizim o gücümüz yoxdursa, onlara verəcəyimiz, verdiyimiz nə pulu, nə ev onların qarşısına sipər eləyib qoya bilmərik. Siz Qarabağ döyüşlərinin iştirakçısı olaraq, həm də orada xidmət etmiş bir xanım olaraq, sizin qollarınıza Azərbaycanın gənc əskərlərə, hərbçiləri şəhid olublar, can veriblər. Necə hisslər idi? Necə hisslərdi? Mən bayaq dedim də, onun ifadəsi mümkün deyil. İfadəsi mümkün deyil. İnsan daşlaşır. Gəlir, yaralı yoldaşın gətirir. Qoyur və gedir. Yarım saatdan sonra özünü şəhid gətirirlər. Bu necə hiss ola bilər? İçində təəssüf də eləyə bilmirsən. Buna təəssüf, ah çəkmək, təəssüf eləmək heç nəyi dəyişmir, heç nəyi azaltmır. Hər ölənlə ölürsən. Və çox halda mən demişəm, keşkə mən də şəhid olsaydım, qutarsaydım bu əzabdan. İnanın ki, onun insana verdiyi əzabı heç nə vermir. Onun ifadə olunması, onu dilə gətirmək, onu yaşamaq çox ağırdı. Çox. O qədər ağırdı ki. Və hələ onları yaşayasan. Torpaq da işğal ola, torpaq da işğalda qala. Burada da hansısa bir şərəfsiz şəhidin anasına dil uzada ifadə olunacaq bir hissdirmi? Siz olsaydınız mənim yerimdə onu ifadə eləyə bilərdinizmi? Şəhidin
anası və hamilə qadını qapının ağzında durur, mənim qohumlarım idi. Yaralanmışdı, qapının ağzında durur və gözləyir ki, əməliyyat qutaracaq, oğlum çıxacaq, həyat yoldaşım çıxacaq. Əməliyyat qutarır, oğlu da çıxmır, həyat yoldaşı da. Çıxa bilmir əməliyyatdan. Və o çöldən var gücü ilə məni çağırır. Mən də çölə çıxa bilmirəm. Çıxa bilmirəm ona görə ki, onun kimi bir başqası da əməliyyatçısı olundadır. Onu qoyub çıxmağım, hər dəqiqanın, hər anın bir hökmü var. Çıxıb öz yaxınına təsəlli verə bilmirsən. Çıxıb öz yaxınını bağrına belə basa bilmirsən. O his istifadə olunacaq bir şeydir. Nə his? Hissdən söhbət yoxdur. Burada artıq heç bir ifadə, söz, gücü çatmır ifadə eləyə bilmirsən. Heç nə deyə bilmirsən. Yəni, bunları yaşayan adam, bunları görən adamların qarşısında bugün şəhid anası, müharibə veteranı, Qarabağ əlli, təhqir olunursa, haqqı yeyilirsə, ona dil uzadılırsa, bilmirəm, bəlkə də şəhid olmaq keşkə nəsib olsaydı, bax, bunları görməsəydi.